videoya keçməzdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da videonu bəyənmək saniyələr alır. Şərhdə öz fikirlərinizi yazın. Xəbər verdiyimiz kimi Müdafiə Naziri Zakir Həsənov orduya Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərinə təxribatlara dərhal cavab verilməsi barədə əmr verib. Yeni Sabah az xəbər verir ki, tanınmış siyasi şərhçi Asif Nərimanlı bildirib ki, Müdafiə Naziri bundan öncə də eyni səhvli əmrlər vermişdi. Lakin bu dəfə diqqət çəkən iki məqam var. Birincisi, Zakir Həsənov Türkiyədə həmkarı Hulusi Akarla görüşdü və Qarabağdakı vəziyyəti müzakirə etdi. İstisna deyil ki, rəsmi Bakı və Ankara erməni terrorçulara qarşı atılacaq mümkün addımlara və hərbi planlara qərar verib. İkincisi, Əmir Sentyabrın 2-dən erməni separatçı terrorçuların qondarma müstəqillik günü keçirəcəyi tarixdən öncə verilib. Bakı ordunu mümkün siyasi və hərbi təxribatlara hazır vəziyyətə gətirir. Sentyabrın ilk həftəsində erməni təxribatının genişlənəcəyi də istisna deyil. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.